Bu Zeynəb Abdullayevadır. Zeynəbin mesajlarından gördüyünüz kimi 2025-ci ildə Zeynəb writinglə arası elə də yaxşı deyildi. Onu qeyd edeyim ki, Zeynəb 25-15 may 2025-ci ildə mənim yay qruplarıma qatılmışdı. Sonra biz yayda fasilə vermişdik. Avqust ayının dərslərə qatılmağa başlamışdıq. Daha sonra oktyabrın sınaqlarında Zeynəb artıq essələrindən tam bal almağa başlamışdı və Zeynəbin həmin çətinliklərini yenə də burada görürsüz. Hər mesajında narahatçılığını mənə bildirir, şikayətlərini mənimlə bölüşür və öyrənməyə can atır. Bu isə bu bizim buna gələcəm. Bu isə Zeynəbin hal-hazırda 5.4 bal aldığı essesidir və bir məsələ var. Zeynəb bütün essələrindən tam bal alır hal-hazırda. Çünki dediklərimə birə-bir əməl edib və artıq həmin o birə-bir əməl etməyinin nəticəsini görür, bəhrəsini görür. Əgər ki siz də essenizdə problem yaşayırsınızsa və bunu həll etmək istəyirsinizsə, Zeynəb kimi, əmin olun ki, bunu imtahana kimi eləmək tamamilə mümkündür. İmtahanı əgər ki 1 saat qalmayıbsa, imtahanı bir həftə, bir saat qalmayıbsa, əməl eləsəniz mənim dediklərimə, əmin olun ki, siz gedib tam balınızı alacaqsınız. Bir dənə də bir məsələ qeyd eləyim. Mənim həmin bu şəklim, bunu atan mənim tələbəmdir, hansı ki, onunla birlikdə biz intervyu da çəkmişik. Kanalıma daxil olub baxa bilərsiniz müsahibəsinə. Ruslanadır bu. Və Ruslana gilə tam-tamına bir gün əvvəl imtahan 27 aprel idi. Biz 26 aprel tarixində həmin bu esseni işləmişdik və eynisi imtahana düşüb, özünüz diqqətlə baxa bilərsiniz. Yəni, mənim writing paketlərimdən yararlanmağın tam vaxtıdır. Onu qeyd eləməliyəm ki, Telegram və WhatsApp kanallarımdan gələn şəxslərə 20 manatdır, digər sosial medialarımdan gələn insanlara isə 27 manatdır. Gəlin görək bu 20 manata və YouTube'dan, TikTok'dan, Instagram'dan gələn insanlara isə 27 manatdır. Bu cür əlverişli qiymətə biz nələr əldə edirik bu paketlərdə? Ümumiyyətlə, mənim üçün vecimə deyil ki, sənin çoxlu bazan var ya yox. Amma onu qeyd edeyim ki, qrammatikası yaxşı olan insanlar, hansı ki, writingdə heç nə eləyə bilmirlər, esse yaza bilmirlər, cümlə qura bilmirlər, amma qrammatikası çox yaxşıdır. Yəni, variant falan çıxmaqda çox yaxşısınız. Həmin o şəxslər daha çox qabaqda olacaq. Amma ümumiyyətlə heç bir bazası olmayan insanlar da bu qruplarımdan yararlana bilərlər. Esse yazmaqda çətinlik çəkirsənsə, cümlə qura bilmirsənsə, yazırsan, amma balın az olursa, həmin bu paket tamamilə sənin üçündür. Çox şagird görürəm ki, ingiliscə esse yazmaqdan qorxur. Halbuki hər şey çox sadədir. Bu paketlərim 9-cu sinif və 11-ci siniflərə aiddir. 9 və 11-lərə aiddir. Və 11-ci siniflərdə suallar çox sadə şəkildə düşür və onların tələbi çox bəsitdir, 3-4 cümlə istəyir və deməli 9-cu siniflərdə isə 35 dənə söz istəyir. Bizdən istənilən tələblər çox bəsitdir. Ona görə də bəzi deməli bizim şablon cümlələrimiz var ki, hazır cümlələr var ki, bütün esselərdə işə yarayır. Həmin o cümlələri, həmin o sehrli cümlələri sizə verəcəm. Daha sonra müəyyən lüğət siyahıları var. Hansı ki, bir çox insanın lüğət bilikləri yoxdur və onlar bilmirlər ki, necə həll eləmək lazımdır bu esseni. Narahat olmayın. O da problem burada həll olunur. Mövzunu başa salan qısa və faydalı videolardır. Hazır videolardır və bütün paket tamamilə hazırdır. Onu da sizə qeyd edeyim ki, burada qeyd olunan qiymətlər artacaq. Bilirsiniz niyə? Çünki mən istəyirəm ki, bu paket indi hal-hazırda hazırdır. Amma mən istəyirəm ki, çünki niyə də olmasın, bunu eləyə bilirəmsə niyə də etməyim. Əlavə hədiyyə bonus videolar göndərirəm. Hansı ki, indi əldə edənlərə bu qiymətdə olacaqdır. Amma bir müddət sonra bunun qiyməti qalxacaq və mən bilmirəm nə zaman qalxacaq qiyməti. Bu bir gün sonra da qiyməti qalxa bilər, bir həftə sonra da qiyməti qalxa bilər, bir ay sonra da qiyməti qalxa bilər. Heç bir fikrim yoxdur. Ona görə də indidən əldə et və qiymət qalxanda bu sənə təsir etməsin. Və bu bir dəfəlik ödənişdir, yəni aylıq ödəniş deyil. Bir dəfə bu ödəniş edirsiniz, ömürlük sizdə qalır. Daha sonra düzgün sözləri düzmək necə lazımdır, onların izahı olur. Paket sizdə ömürlük qalır. Hazır videolarda hər biri istənilən gündə, istənilən saatda çalışmaq imkanı var. Ən çox da mənim bu paketimdə ən xüsusi yer nədir? Essenizi özünüz yoxlamaq üsulunu sizə öyrədəcəm. İndi bu bəzi insanlara çox məzəli səslənir ki, biz özümüz bilmirik, bu necə yoxlanacaq. Burada çox fərqli bir prompt var. Ondan istifadə eləyəcəksiniz. Əslində hər kəsin bildiyi, ancaq heç kəsin istifadə edə bilmədiyi bir məsələdir və bunun nə olduğunu sadəcə olaraq həmin bu paketi alan insanlar biləcək. Sadəcə olaraq xəbərdarlıq eləyirəm. Yəni bu paket çox gözəl bir paketdir. Alanlar həqiqətən də bunun faydasını çox görəcək. Dediklərimi birə-bir edənin tam bal almamaq kimi şansı yoxdur. Həm də ki, ümumiyyətlə qeydiyyat olmaq üçün, həmin bu paketi əldə etmək üçün bu paketi istənilən müddətdə bu videonu nə zaman izləyirsiniz, heç bir fərqi yoxdur. Yazırsınız menecerə və bu paketi əldə edirsiniz konkret bir şəkildə. Deməli, ən çox da çoxu insan mənə yazır ki, mən sürət qruplarınıza qatıla bilmirəm, ya imkanı çatmır maddi baxımdan, ya da ki, həmin o insanın özü hazırlaşmaq istəyir, amma esədən çətinlik çəkir, bilmir nə etsin. Bax, bu ən gözəl paketdir. Mən sizə həqiqətən söz verirəm ki, bu çox gözəl paketdir. Bunu alın, özünüz xeyrini görəcəksiniz. Çox aşağı bir qiymətə çox yaxşı mövzular verirəm sizə. Çoxlu esselər analiz edirik videoların içərisində. Hər bir şeyi addım-addım bir-bir izah edirəm və ən gözəl, bax bunu mən vurğuluyuram da, yəni sizə deyirəm, bunu yəni özünüz bilin. Çox gözəl bir məsələdir, hansı ki bu essenizi özünüz yoxlamaq məsələsi. Necə olacaqdır? Hər bir şeyin bircə-bircə izahını əldə etmək. Həmin bu nömrəyə yazırsınız menecerə, bütün suallarınızı yazırsınız və əldə edirsiniz bu paketi və gedirsiniz tam balınızı alırsınız. Yəni bu məhdud qiymətədir həmin bu paket. Yəni dediyim kimi WhatsApp və Telegram qruplarımda olanlar üçün həm bu qrupların, kanalların linki bu videonun açıqlama hissəsində olacaqdır. Yəni sonradan qiymət qalxacaq, çünki əlavə bonus videolar yüklənəcəkdir. Amma indi kimsə əldə eləsə, heç bir əlavə ödəniş eləməyəcəksiniz. Bütün yeni videoları əldə edəcəksiniz amma bu şəkildə. Mənim tam bal almış şagirdlərimin, tələbələrimin esselerin analizini görəcəksiniz. Nələrə diqqət eləmək lazımdır? Bunların hər birinə cavab tapacaqsınız. Elə bu dəqiqə menecerə yazın və qeydiyyatdan keçin. Həm məşğələ qruplarım üçün menecerə yaza bilərsiniz. Məşğələ qruplarım həftədə 2 dəfə dərs keçilir. Sürət qruplarıma yaza bilərsiniz. Kim ki sıfırdan öyrənirsə, imtahana sıfırdan hazırlaşırsa, bu bir şansdır, sonuncu şansdır. İmtahana kimi sürət qruplarına həftədə 7 günün 7-si də dərs keçirik. Və bütün dərslər rekord olunur. Bu haqda da yaza bilərsiniz. Bu paketi əldə eləmək üçün də menecerə yaza bilərsiniz. Hər kəsə uğurlar diləyirəm. Əmin olun ki, bu paket sizin yanınızdadır. İndidən əldə eləməyi unutmayın və essenizi tamamilə stressiz bir formada yazın, tam balınızı gedin, alın. Esse, mən sizə söz verirəm ki, ən asan hissədir imtahanda. Hər kəsə bol enerji, çoxlu uğur diləyirəm. Nə zaman da hansısa bir proqramma lazım oldusa, menecerə yaza bilərsiniz. Dediyim kimi. Bu şəkildə sağ olun, özünüzə yaxşı baxın.